ABŞ prezidenti Joe Biden səhhəti ilə bağlı problem yaranacağı təqdirdə seçkilərdən geri çəkiləcəyini açıqlayıb. Bidenin bu açıqlamasından dərhal sonra Ağ Ev Bidenin COVID-19 müayinəsinin müsbət çıxması ilə bağlı məlumat yayıb. Bidenin açıqlamaları dərc edildikdən qısa müddət sonra Ağ Evin sözçüsü Karin Jean-Pierre Bidenin Las Vegas'daki tədbirdən sonra analiz verdiyini və COVID-19 testinin müsbət nəticə verdiyini açıqlayıb. Açıqlamada həmçinin Bidenin COVID-19 peyvəndi olduğu və buna görə də yüngül simptomla göstərdiyi qeyd olunub. Ağ Evin Bidenin vəziyyəti ilə bağlı tez-tez məlumat paylaşacağı, onun yuxarı tənəffüs yolu infeksiyası ilə bağlı müalicəyə başlandığı, hərarətinin və nəbzinin normal olduğu bildirilir. Digər tərəfdən, demokratlar tərəfindən Bidenin geri çəkilməsinə dair təzyiqlər artmaqda davam edir. ABŞ Nümayəndələr Palatasının üzvü demokrat Adam Schiff də Bideni geri çəkilməyə səsləyənlərin sırasına qoşulub. Kampaniyadan çəkilmək qərarı Bidenin verəcəyi bir qərardır, lakin məncə estafeti ötürməyin vaxtıdır, deyə Schiff bildirib. Qeyd edək ki, Bideni geri çəkilməyə səsləyən demokrat partiyası üzvlərinin sayı 20-ni keçib.